Sonra sual verilir ki, böyük şirkdən, böyük küfürdən tövbə edəndə onun əvvəlki salih əməlləri geri qayıdır. Doğru olan budur ki, bəli. Əgər insan küfürdən və şirkdən tövbə edirsə, əvvəl işlədiyi salih əməlləri puç olmur. Yəni, məsələn, belə deyək də, bir insan 40 il namaz qılıb və sonra Allah qorusun dindən dönüb. Bir ildən sonra, bir aydan sonra yenidən İslam'a qayıdıb. İndi o 40 il qıldığı ibadətlər batildir, o ibadətləri qəza eləməlidir. Yox, tövbə edir və beləcə yoluna davam edir, lakin salih əməlləri çoxaldır.